Salam əziz tələbələr, mətnin məntiqi təhlilindən ikinci dərsi izləyirsiniz. Bu dərsdə daha 5 sualın izahı ilə tanış olacağıq. İlk sualımızdan başlayaq. A, B, C, D və Y qonşudular. Onlar həkim, polis, müəllim, mühəndis və jurnalistlər. Yazaq. A, B, C, D və Y. Bunlar qonşudular. Həkim, polis, müəllim, mühəndis və jurnalistlər. A ya həkim, ya da jurnalisti. Yazırıq. Həkim və yaxud jurnalisti. Hələ dəqiq bilmirik. C polis deyil. C polis deyilsə bu şəkildə yaza bilərik. C və Y-nin maşınları var. Yazaq bura. Maşınları var. Var. Həkim olanın maşını yoxdur. Müəllim və mühəndisin maşını yoxdur. Y-nin peşəsi nədir? Bu hissəyə baxsaq, həkim, müəllim və mühəndisin maşınları yoxdur. Bizdə C və Y-nin maşını var. Deməli, C ilə Y, həkim, müəllim və mühəndis deyirlər. Çünki onların maşını var, həkim, müəllim və mühəndisin maşınları yoxdur. Əvvəlcə yazırıq. C, həkim deyil, müəllim deyil, mühəndis deyil. Baxırıq, bizdə cəmi 5-5-ə verilmişdir. Əgər C polis deyilsə, həkim deyilsə, müəllim deyilsə, mühəndis deyilsə, deməli jurnalistdir. Bunu da buradan tapırıq. C jurnalist isə A bizdə ya həkim idi, ya da jurnalist. Əgər C jurnalist isə A jurnalist olmayacaq, A-nın ixtisasını tapmış oluruq, həkimdir. Bu hissədən bayaq C ilə yeni maşınları var, müəllim, həkim və mühəndis Y-də olmayacaq, çünki Y-nin də maşını var, həkim, müəllim və mühəndisin maşını yox idi. Müəllim, həkim və mühəndis. Y, heç biri deyil. Sonra baxırıq, C jurnalist isə, deməli geriyə qalan heç biri jurnalist deyil, Y-də jurnalist deyil. Y-yə də yerdə qalır bir peşə, deməli yeni tapmış oluruq ki, polisdir. B və D-nin ixtisasını isə ya mühəndisdir, ya da müəllim. İkisindən biri mühəndis ola bilər, müəllim də ola bilər. Bizdən də Y-nin peşəsini soruşurdu, tapmış oluruq ki, Y-nin ixtisası polisdir. Doğru cavab B variantı. Keçirik ikinci sual. K, L, M, S və T şəhərləri haqqında bunlar məlumdur. K-nın ərazisi L-dən böyük, bu hissədən yazarıq əraziləri, bu hissədən əhaliləri. K-nın ərazisi L-dən böyük, yazırıq K L-dən böyük. Əhalisinin sayı S-dən çoxdur. Bu hissədən də yazırıq əhalisinin sayı. Əhalisinin sayı S-dən çoxdur. S-in əhalisi M-dən çox. S-in əhalisi M-dən çoxdursa elə buradan yazarıq. Deməli, M əhali cəfadan da kiçikdir. Sonra verib, S-in ərazisi L-dən kiçikdir. S-in ərazisi L-dən kiçikdirsə, bu şəkildə yazarıq. Sonra M-in ərazisi K-dan, M-in ərazisi K-dan yazırıq. Ərazisi K-dan, əhalisi isə T-dən azdır. Əhalisi T-dən azdır. Üstədən yazırıq, M-in əhalisi T-dən azdır. K-nın əhalisi T-dən və L-dən çoxdur. K-nın əhalisi T-dən və L-dən çoxdur. K-nın əhalisi T-dən çoxdursa bu hissəyə yazarıq. K ərazicə T-dən çoxdur, daha doğrusu əhalicə. K-nın əhalisi T-dən və L-dən çoxdur. Əhalisi olan hissədən yazmalıyıq, yazdıq. Bu məlumatlara görə aşağıdakilərdən hansılar mütləq doğrudur? Baxırıq, S-in əhalisi T-dən çoxdur. S-in əhalisi T-dən çoxdur, xeyir bilmirik. S-in əhalisi M-dən çoxdur. S ilə T arasında müqayisə əlaqə verilməyib deyə bilmərik. Ola da bilər, olmaya da bilər. Deməli, bir doğru deyil. 2. Ən çox əhalisi olan şəhər K-dır. Baxırıq, K digər hansından əhalisə çoxdur, deməli, 2 doğrudur. M ərazisi ən kiçik olan şəhərdir. Baxırıq, M-in ərazisi K-dan kiçikdir, ancaq digərlər arasında asılıq verilməyib. Deməli, ola da bilər, olmaya da bilər. 3 də doğru deyil, bizə mütləq doğrular istəyir. Sonra, ən az əhalisi olan şəhəri tapmaq olmaz.
ən az əhalisi olan şəhərə tapmaq olmaz. Bu hissəyə baxsaq, görürük ki, M, S-dən və K-dan əhalisi azdır, T-dən azdır, ancaq M ilə L arasında əlaqə verilməyib deyə biz ən az əhalisi olan şəhəri dəqiq deyə bilmərik. Əgər M, L-dən də az olmuş olsaydı əhalicə, onda deyə bilərdik ki, ən az əhalisi olan M-dir. 4-də isə deyilir, ən az əhalisi olan şəhəri tapmaq olmaz, düzdür. Çünki M ilə L arasında əlaqə verilməyib, M əhalicə ən az olan şəhər deyil, dəqiq deyə bilmərik. 4 doğrudur. 5-də M-in əhalisi L-dən azdır. Baxırıq, M K-dan azdır, M ilə L arasında əlaqə yoxdur, daha doğrusu əhalisidir. M S-dən və K-dan əhalisi azdır, T-dən də azdır, ancaq L ilə müqayisəsi verilməyib deyə deməli, M-in əhalisi L-dən azdır deyə bilmərik. 5 də doğru deyil, doğru cavabımız olur 2 və 4. Keçirik 3-cü sual. A, B, C, D, Y və F marafon yarışının iştirakçılarıdır. Finişə A D-dən öncə, C-dən sonra çatdı. Yazırıq. Finişə A D-dən öncə, C-dən sonra çatdı. Məsələ A-dan əvvəl çatıb, D-də A-dan sonra. Sonra, Y isə A və B-dən tez çatıb. Y finişə A və B-dən tez çatıb. B ilə C eyni anda çatıblar. B ilə C eyni anda çatıblarsa, biz bura B-ni C-nin yanına yazarıq. Çünki B ilə C eyni anda çatıblarsa, artıq B A-dan və D-dən tez çatmış olacaq. Sonra baxırıq, D-nin F-dən tez çatdığı məlumdursa, D F-dən tez çatıbsa, F-i yazarıq sonra, çünki D F-dən tez çatıb. Sonra finişə ən tez və ən geç çatan yarışçılar kimlərdir? Bu hissəyə baxırıq, Y A-dan və B-dən öncə çatıbsa, deməli Y B-də C ilə eyni anda çatıbsa, Y B-dən tez çatıbsa, Y-ni ən yuxarıya yaza bilərik. Və buradan görürük ki, yarışa ən tez çatan Y iştirakçısıdır, ən son çatan F iştirakçısı. Deməli, bizim doğru cavabımız olmuş olur C variantı. 4-cü sual. Adil, Davud, Əhməd, Bünyad və Xəyyam yarışda ilk 5 yeri tutdular. Bünyad Davuddan daha aşağı, Adildən isə daha yüksək yer tutdu. Yazırıq. Bünyad Davuddan daha aşağı. Bu hissə yazırıq. Davuddan aşağıda tutubsa, deməli Davud yuxarıda durur. Adildən isə daha yüksək yer tutdu. Adildən daha yüksək yer tutubsa, Adili Bünyaddan aşağıda yazırıq. Sonra, nə Əhməd, nə də Xəyyam Adildən yüksək yer tutmayıb. Deməli, Xəyyam da yanda, Əhməd də Adildən aşağı nəticə göstərib. Sonra bizə deyir ki, Xəyyam ən axırıncı yeri də tutmadı. Mətnə əsasən olanların tutduqları yerləri müəyyən edir. Elə baxsaq, açıq şəkildə görsənir ki, Davud birinci olub, Bünyad ikinci, Adil üçüncü. Sonra verilir bizə, Xəyyam ən axırıncı yeri tutmadı. Xəyyam axırıncı yeri tutmayıbsa, deməli, Xəyyam dördüncüdür, Əhməd də beşinci olmuş olur. A variantına baxsaq, Davud ikinci verilib, bizdə birinci olmalıdır. D variantında və Y variantında da eyni şəkildə Davud ikinci və üçüncü göstərilib, biz Davudu birinci tapmışıq. Sonra B variantında Bünyad üçüncü göstərilib, halbuki baxırıq, Bünyad ikinci yerə çıxıb, B də deyil. C variantı doğru cavabımız olmuş olur. Baxırıq, Davud 1, Bünyad 2, Adil 3, Xəyyam 4 və Əhməd 5-ci yeri tutmuş olub. Doğru cavabımız C variantı. 5-ci sual sizin üçün tapışırıqdır. Bunu videonun altında yazıb özünüz qeyd edərsiniz. Biz isə keçirik 6-cı suala. Bu test digərləri ilə bir qədər fərqlidir. Bir mətn verilir və 3 sual soruşulur. Son illərdə qəbul imtahanlarında da bu cür testlərdən istifadə olunur. Baxırıq. Memar bir evi aşağıdakı şərtlər daxilində dekorasiya edəcək. Divarlar mavi rənglə boyansa, xallar yaşıl ya da sarı olacaq. Bunu diqqətli bir sevmək mənim üstün verir. Divarlar mavi rənglə boyansa, xallar yaşıl ya da sarı olacaq. Xallar yaşıl ya da sarı olacaq.
Divarlar boz rəngdə boyansa, xalqlar qəhvəyi və ya boz olacaq. Divarlar boz rəngdə boyansa, xalqlar qəhvəyi və yaxud boz olacaq. Divarlar yaşıl boyansa, xalqlar mütləq boz olacaq. Yaşıl boyansa, xalqlar mütləq boz olacaq. Divarlar narıncı rəngdə boyansa, xalqlar sarı ya da boz olacaq. Narıncı rəngli olsa, ya sarı olacaq, ya da boz. Divarlar sarı rəngdə boyansa, xalqlar boz ya da yaşıl olacaq. Deməli, sarı olsa, ya xalqlar boz, ya da yaşıl olacaq. 6-cı sualımıza baxaq görək bizdən nə soruşur. Yerə boz rəngli xalı döşənmişsə, divarların hansı rəngdə boyanması mümkün deyil? Baxaq. Yerə boz rəngli xalı. Baxaq görək boz rəngli xalı harada yazılır. Xallar qəhvəyə və ya boz olarsa. Yerə, deməli, boz rəngdə xalı döşənsə, boz rəngdə divar olması mümkündür. Bizdən soruşur, mümkün deyil. Deməli, B doğru cavabımız olmayacaq. Çünki xalı boz olsa, divarımız boz ola bilər. B variantını çıxdıq. Sonra, xallar boz olsa, divarlar yaşıl ola bilər. Bizdən mümkün deyil, soruşur, deməli, C variantda deyil, doğru cavabımız. Sonra, xallar boz olsa, divarlar narıncı ola bilər. Deməli, narıncı da doğru cavabımız deyil. Sonra, ən sonuncu sətri oxusaq, xallar boz ya yaşıl olarsa, divarlar sarı rəngdə boyana bilər. Deməli, sarı da olmayacaq, doğru cavabımız olacaq mavi. Çünki divarların mavi olması üçün xallar ya yaşıl olmalıdır, ya da sarı. Boz rəngli olsa, divarlar mavi ola bilməz. 6-cı sualımızın doğru cavabı A variantı. İndi 7-ci sualımızı oxuyaq. Divarların və xalların eyni rəngdə olması hansı rəngdən istifadə etdikdə mümkündür? Yəni, divarların və xalların eyni rəngdə olması hansı rəngdən istifadə etdikdə mümkündür? Baxırıq, divarlar mavi olsa, xallar yaşıl və ya sarı olacaq. Yəni, eyni rəngdə olmayacaq mavi olsa. A variantı doğru cavabımız deyil. Divarlar boz rəngi olsa, xallar qəhvəyi və ya boz olar. Yəni, divarlar boz olsa, xallar da boz olar, yəni eyni rəngli olmuş olar. Buradan artıq doğru cavabımızı tapırıq, doğru cavabımız E variant olur. Digər variantlar da yoxlayaq. Divarlar yaşıl olsa, xallar boz olacaq, yenə eyni rəngli olmayacaq, deməli, bu da deyil. Sonra, divarlar narıncı rəngdə boyansa, xallar sarı ya da boz olacaq. Yəni, eyni rəngli olmayacaq, narıncı olsa, narıncı da deyil. Sonra, divarlar sarı olsa, xallar boz və yaşıl olacaq. Yenə fərqli rənglər olacaq, yalnız baxırıq, boz olsa, misal üçün, haradaydı o, xallar boz olsa, divarlar boz rəng ola bilər. Yalnız boz olduğu halda mümkündür. 7-ci sualın doğru cavabı E variantı, 8-ci sual. Aşağıdakı rənglərdən hansılar eyni vaxtda bir otaqda istifadə olunmaz? Baxırıq, mavi ilə sarı verilib A variantında, divarlar mavi olsa, xallar yaşıl ya da sarı, mavi ilə sarı ola bilər. Bizdə istifadə olunmaz deyə soruşulur. Deməli, A doğru deyil. Sonra, yaşıl və sarı. Baxırıq, xalı yaşıl olsa, divar mavi olur. Sonra başqa, divar yaşıl olsa, boz olur. Sonra, sonuncu sətirdə yazılıb, xalı yaşıl olsa, divar sarı ola bilər. Deməli, yaşıl ilə sarı da eyni anda ola bilər. Bizdən olunmaz soruşur. B də doğru cavab deyil. Sonra narıncı və boz. Baxırıq. Elə 4-cü sətrə baxsaq, divar narıncı olsa, xallar sarı və yaxud boz ola bilər. Yəni, narıncı olsa boz ola bilər və bu da doğru deyil. Bizdən olunmaz deyə soruşulur. E variantında verilib qəhvəyi və boz. Divarlar boz olsa, xallar qəhvəyi olur. Deməli, bu da deyil. D variantı doğru cavabımız olacaq. Baxaq görək, doğrudur mu? Əgər yaşıl və narıncı eyni anda istifadə olunursa, baxırıq. Divarlar yaşıl olsa, xallar mütləq boz olacaq yazılıb. Sonra başqa hissədə yaşıl. Xalı yaşıl olsa, divarlar mavi olur. Xalı yaşıl olsa, divarlar sarı ola bilər. Yəni, yaşıl və narıncı ikisi də eyni anda ola bilməz. 8-ci sualında doğru cavabı olmuş olur D variantı. Hələlik bu qədər. Bu mövzudan olan 3-cü videomuzda daha mürəkkəb məsələlərlə tanış olacağıq.